bugün böyük bərpa çağında dağılmış evinin məzarı başında ağlayan bu adama lazım deyib, Yasamalda Sovet xifəti ilə gizildiyən sakinlərimizə yox. Eşim Erdem'e, eşim Erdem'e yemeyim. Özü də Seymur tək deyil, 10 minlərlə, 100 minlərlədir. Mən keçən görüşümüzdə demişdim ki, Yasamal rayonunun keçmiş Sovetsk rayonunda yaşayan sakinlərinin problem və tələblərini araşdıracağım. Bugün məsələ üzərində biraz daha çox dayanacağım. Ona görə ki, özünü zərər çəkmiş hesab edən bir qrup Yasamallı bacı və qardaşlarım da keçən çıxışımdan sonra bir sıra suallar yanıb. Onlar hətta mənimlə görüşmək də istəyiblər. Buyurun. Mişayan vaxtımın bundan sonraki dəqiqələri sizin ixtiyarınızdadır. Görüş istəmişsiniz, görüşürük. Xoş gəlmişsiniz. Buyurun. Amma əvvəlcə bir söz deyim. Mən keçən dəfə dedim ki, Sovetski sakinlərinin böyük bir qrupundan bəzi fürsətçilər, əldən dildən pərqarlar istifadə eləmək istəyir. Amma mən heç yerdə deməmişəm ki, Sovetski sakinləri dövlət əleyhinə çıxış eləyir filan. Təkrar edirəm. Məlumatsız, məsum, bəzən isə sadəcə işin gedişindən xəbərsiz insanları asan pul ala biləcəyinə inandırmaq istəyənlər var, inandıranlar var. Beləliklə, görüşək deyirsiniz, görüşürük. Xoş gəlmişsiniz Fərid. Fərid Vaqif oğlu bağırıb. Sizin çıxışınızı sosial şəbəkələrdə izləmişik. İnciməzsinizsə, bizim birlikdə də izləyək. Deyirlər ki, sənin evin mənzil kommunal istismarının balansındadır. Və mən sorğu verdim. Baxın, bunu göstərin o deyən məmurlara. Mən mülkiyyətçiyəm. Mənim evim sökülüb, mən pul almamışam. Dünən. Yəni, bəzi kanallarda deyirlər ki, cəmaatla razılaşıb, gəliblər, qol çəkiblər. Bilirsiniz, söhbət kimdən gedir, ad çəkməyəcəm. Ancaq, mən harda razılaşmışam, harda qol çəkmişam. Beləliklə, gördüyünüz kimi, Fərid Bağırıv aksiyada əlində müəyyən sənədlər göstərir və həmin sənədlərdə qeyd olunan 142 kvadrat metr sahədə 3 mərtəbəli yaşayış evinin ona məxsus olduğunu, bu evin onun xəbəri olmadan içərisində əşyalarla birlikdə komissiya tərəfindən sökülərək dağıdıldığını, özünün isə bu zaman Türkiyədə olduğunu bildirir. Amma elə deyil, Fərid müəllim. Göstərdiyiniz sənədlərdə əks olunan daşınmaz əmlaka görə mülkiyyətçilərə, o cümlədən atanız Vaqif Əli Abbas oğlu Bağırova artıqlaması ilə vəsait ödənilib. Təqdim etdiyiniz sənədlərdə Yasamal rayonu Nəriman Nərimanov küçəsi ev 40 ünvanda göstərilən 3 mərtəbəli yaşayış evi üzrə aparılan araşdırma ilə müəyyən etdi ki, Bakı Şəhər İcra Hikmətinin texniki inventarlaşma və mülkiyyət hüquqlarının qeydiyyatı idarəsi tərəfindən Vaqif Əli Abbas oğlu Bağırovun adına 19 iyun 1999-cu il tarixdə verilmiş FM serialı 000723 nömrəli qeydiyyat vəsiqəsinə əsasən həmin yaşayış evi atanız Vaqif Əli Abbas oğlu Bağırovun, əminiz İbrahim Əli Abbas oğlu Bağırovun və babanız Əli Abbas Mirzo oğlu Bağırovun paylı mülkiyyətində olub. Bu mülkiyyətçilər arasında sonradan başqa əminiz İsabala Əli Abbas oğlu Bağırov da qoşulmaqla mütəmadi mübahisələr olub, sonra isə mübahisə məhkəmə müstəvisində davam edib. Xeyli müddətdən sonra 2016-cı ilin 18 noyabr tarixində məhkəmənin nəticəsi olaraq notarial qaydada barışıq sazişi tərtib edilib və onların yaşayış evləri üçün komissiya tərəfindən hesablanmış 437.500 manat məbləğində kompensasiyanın bu qaydada aranıza bölünməsi razılaşdırılıb. Vaqif Əli Abbas oğlu Bağırov üçün 207.400 manat, İsabala Əli Abbas oğlu Bağırov üçün 50.000 manat, İbrahim Əli Abbas oğlu Bağırov üçün 180.100 manat. Cəmi 437.500 manat. Bundan sonra sizinlə Bakı şəhəri 19 sayılı notariat kantorunda 2016-cı il 14 dekabr tarixində Yasamal rayon icra hikmətinin etibarlı nümayəndəsi arasında qeyd edilən yaşayış evinin alqı satıqısı barədə 059-25-83 nömrəli müqavilə bağlanıb və həmin günə etibarən faktiki olaraq daşınmaz əmlak dövlət mülkiyyətinə keçib.
algı satdığı müqaviləsində satıcılar, yəni adlarını çəkdiyimiz mülkiyyətçilər bundan sonra bu daşınmaz əmlakla əlaqədar heç bir iddialarının olmayacağı və bu əmlakı qısa müddət ərzində boşaldaraq alıcıya Yasamal rayon icra hikmətinə təhvil verəcəkləri barədə öhdəlik götürüblər. Onda deyim ki, Fərid müəllim, mənim qardaşım, siz sözü gedən daşınmaz əmlakın notariat kontorunda alqı satqısı zamanı adınızdan daşınmaz əmlakın satılmasına razılıq hüquqlarınızı 6 saylı notariat kontorunda 23 dekabr 2007-ci il tarixdə tərtib edilmiş 73-952 reyestr nömrəli etibarnamə əsasında atanız Vaqif Əli Abbasoğlu Bağrıba vermişsiniz və atanız da həm öz adından, həm də elə sizin adınızdan alqı satqı müqabiləsinə imza atıb. Hörmətli tamaşaçılar, sənədlə bağlı bir məqama da aydınlıq gətirmək istəyirəm. Bu əmlaka dair adı çəkilən qeydiyyat vəsiqəsində evin yardımçı sahə, yarım zirzəmi ilə birlikdə ümumi sahəsi 184,4 kvadrat metr göstərilib, lakin komissiya tərəfindən evin faktiki sahəsinə görə, yəni 286,5 kvadrat metr sahəyə görə kompensasiya hesablanaraq ödənilib. Onu da qeyd edeyim ki, evin zirzəmisinin 32,6 kvadrat metr hissəsinin hündürlüyü 2,2 metr, ambar 1 kvadrat metri 1200 manata, qalan hissəsinin isə hündürlüyü 2,5 metr, 1 kvadrat metri 1500 manata qiymətləndirilərək ümumi kompensasiya məbləğini daxil edib. Təkrar edirəm, Fərid Bağırovun söylədikləri fikirlər tamamilə əsasızdır. Onun təqdim etdiyi etibarnamə əsasında alqı satqı müqaviləsini atası Vaqif Bağırov imzalayıb və kompensasiya məbləği də müvafiq bankdan nağd qaydada atası tərəfindən götürülüb. Həmçinin Fərid Bağırovun söylədiyi 142 kvadrat metr sahəsi olan ev üçün kompensasiya almamışan kimi şayənin əksin olaraq 286,5 kvadrat metr sahə üçün kompensasiya hesablanaraq ödənilib. Hesablanma zamanı evin zirzəmisi də müvafiq qaydada hesablanaraq kompensasiya məbləğinə əlavə edilib. Onunla da Fərid Bağırovun dediklərini yüngül desək yalan, ağır desək böhtandan başqa bir şey olmadığını görürük. Bax, mən buna görə deyirdim və deyirəm ki, məlumatsız, kifayət qədər məsum, sadə sakinlər alatmaq yolu ilə müvafiq dövlət orqanlarının qarşısına toplamaqla dövlətdən əlavə vəsait almaq niyyətində olanlar var. Bax, bunlara görə deyirəm ki, məlumatsız, məsum sakinlər Fərid Bağırov, Səbinə Nadirzadə, Balaca xanım Süleymanova, Aynura Bədəvi, Elnarə Hüseynova, Sevil Abdullayeva və Nazilə Zərbəliyeva kimi dırnaqarası liderlərin əsasız çağırışlarına inanmasınlar. Xüsusilə bu günlər dövlətin işğaldan azad edilmiş ərazilərə, qazilərə, şəhid ailələrinə xüsusi diqqət yetirdiyi bir vaxtda düşünsünlər. Özünüz gördünüz ki, təkcə Fəridin şəxsində ev necə satılıb, pul necə ödənilib. Bu həftə gözəl və xarizmatik xanım Səbinə Nadirzadənin də səlis, əla tələffüsə malik nitqinə qulaq astım. Az qala inanmışdım. Birincisi, onu əsas vurğulamaq istəyirəm ki, bugün bu Savetskida olan insanların hamısı alınmanın təsirinə məruz qalan insanlardır. Və bunların heç biri torpaqların dövlət ehtiyacları haqqında qanunun müddalarına əsasən köçürülməyib. Səbinə Nadirzadə sakinləri qanunsuz keçirilən aksiyalar zamanı ancaq torpaq pulunu istəyirik tələbi ilə haray salmağa təhrik edir və həmin ərazidə torpağın bazar dəyərinin çox yüksək olduğunu deyir. Yeri gəlmişkən deyim ki, söhbət burada 42 hektardan gedir və 1 milyard manat vəsaitdən. Amma araşdırmam zamanı məhz sənədlər əsasında müəyyən etdim ki, evlərinin yerləşdiyi ərazilərdəki torpaq sahələri xüsusi mülkiyyətdə olan sakinlərə həmin torpaq sahələrinə görə də əlavə olaraq kompensasiya hesablanaraq ödənilib. Hamayıl Xəyilova, Sevda Musayeva, Simnar Hacıyeva, Aybəniz İskəndərova, Mətanət Səfərova və onlarla belə adlar çəkə bilərəm. Onu da deyim ki, yaşayış və qeyri-yaşayış obyektləri dövlət ehtiyacları üçün alınmış Sovetsk adlanan ərazi Bakı şəhərinin baş planına uyğun olaraq Dəmir yolu vağzalından başlayaraq Hüseyin Cavid parkına, Landau küçəsinə qədər salınmalı olan Yaşıl Zolaq layihəsinə daxildir. Yəni, həmin ərazidə mövcud olan bütün obyektlər bu layihənin icrası üçün satın alınır. Həmin ərazidə qazanc əldə etmək, yəni biznes məqsədi ilə hər hansı bir obyektin tikilməsi nəzərdə tutulmamışdı. Və hamının gördüyü kimi istifadəyə verilmiş gözəl bir parkın ərazisində
belə bir obyekt inşa edilməyib. Bu ərazidə mövcud olan idman və əyləncə qurğuları, habelə kiçik ölçülü kafeler isə yalnız sakinlərin ehtiyacını ödəmək və onların istirahətinin səmərəli keçirilməsini təmin etmək üçün quraşdırılıb. Təbii ki, satın almalar zamanı torpaq o vaxt dəyərli olur ki, onu qazanc və əlavə gəlir gətirən hər hansı bir obyektin tikintisi üçün satın alırsan. Sovetsk adlanan ərazidə isə Bakının baş planına uyğun olaraq Yaşıl Zola layihəsinin icrası nəzərdə tutulduğu üçün həmin ərazidə torpaqların, həmçinin tikirlərin kommersiya məqsədi ilə sakinlərdən satın alınması qadağan edilib. Belə olan halda bu ərazidə yaşayış evlərinin yerləşdiyi torpaq sahələrinin qiyməti heç də tələb edildiyi həddə yüksək ola bilməz. Özlərini sakinlərin nümayəndələri kimi təqdim edənlər, o cümlədən bu saatda evində rahat yaşamaqda davam edən Səbinə Nadirzadəyə ərazidən köçürülən sakinlər üçün kompensasiyanın hesablanaraq ödənilməsi prosedur barədə aşağıdakı araşı təqdim etmək istəyirəm. Sovetski ərazisində obyektlərin dövlət tərəfindən satın alınması məqsədi ilə alan orqan kimi müəyyən edilmiş Yasamal rayon icra hökumətinin təşkil etdiyi komissiya ilə vətəndaş arasında ilkin olaraq razılaşma protokolu bağlanılır və bu protokol hər iki tərəfdən, yəni həm Yasamal rayon icra hökuməti nümayəndəsi tərəfindən, həm də sakinlər tərəfindən imzalanır. Bundan sonra razılaşma protokoluna uyğun olaraq Yasamal rayon icra hökumətinin etibarlı nümayəndəsi ilə sakin arasında notariat kontorda alqı-satqı müqaviləsi imzalanır. Məhz bundan sonra alqı-satqı müqaviləsinin sürəti əlavə edilməklə Yasamal rayon icra hökuməti tərəfindən müvafiq ərazi xəzinədarlıq orqanına alqı-satqı müqaviləsində göstərilən məbləğdə vəsait ayrılması barədə sifariş göndərilir. Sifariş və ona əlavə edilmiş sənədlər yerli xəzinədarlıq orqanında yoxlandıqdan sonra yenidən araşdırılması üçün Baş Xəzinədarlıq İdarəsinə göndərilir və sənədlər qaydasında olduğu halda sənədlərdə göstərilən alqı-satqı müqabiləsində göstərilən məbləğdə vəsait sakinlərə ödənilmək üçün Yasamal rayon icra hökumətinə ayrılır. Yasamal rayon icra hökuməti isə həmin vəsaiti müvafiq notariat kontorunun depozit hesabının yerləşdiyi müvəkkil bankda sakinlərin adına açılmış hesaba köçürür və bu vəsait sakinlər tərəfindən nağd qaydada götürülür. Və mən keçən görüşümüzdə belə hallardan birini göstərmişdim. İndi isə daha bir neçəsini təqdim edirəm. Sağ olun. Çox sağ olun. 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 Təzə başçımız da çox sağ olsun, hamını qəbul edəyib. Anuza Allah can sağlığı versin. Dünyanın heç bir dövlətində belə şey yoxdur. Heç bir dövlətində. Dövlət başçısı gözəldir. Dolar məsələsində. Sevinç Hanım, bir dərəcə götürək ki, bu Sovetskin cəmadının yaşadı, düz deyil, dədə-babadan qalmış evlərdə çoxlu sənədi yox. Yox idi, bu olaraq pul verir. Müraciət elədik, amma ki, öncəcə nəzərə aldığını, vəziyyət nəzərə aldığını bizə sadəcə yardım olundu. Bir maaş da versəydi, çox sağ olsun, bu qədər məbləğ də verir ki, çox sağ olsun. Axşamın bu çağında kimisə qapısına bu qədər məbləğ içəri girirsə, ilim günün bu vaxtında, bu balaca bir şey deyil. Həqiqətən də çox sağ olsun. Çox dərdimizə, çox hansısa problemlərimizə yarayacaq bu biz. Bir məqamı da qeyd eləməyə zərur hesab edirəm. Sakinlərə məxsus yaşayış və qeyri-yaşayış obyektlərinin sahələrinin ölçülərək sənədləşdirilməsində komissiyanın 7-8 nəfər üzvü, müstəqil qiymətləndirici şirkətin 2-3 nəfər eksperti və obyektin mülkiyyətçisinin və ya istifadəçisinin ailə başçısı çox halda isə bir neçə ailə üzvləri iştirak edib və nəticə barədə tərtib edilən sənədlər onlar tərəfindən imzalanıb. Məndə bütün bu proseslərin sübutu kimi faktlar var. Görünən də budur ki, komissiya yaşayış evlərinin sahələrinin ölçülməsi və kompensasiyanın hesablanaraq ölçülməsi işlərində şəffaflığı təmin edə bilib. Dövlət büdcəsindən sakinlərlə razılaşdırılmış məbləğdə vəsait ayrılır və bu vəsaiti də sakinlər bankdan nağd qaydada götürür. Deməli, sakinlərin nümayəndələri kimi özlərini təqdim edənlərin, o cümlədən Səbinə Nadirzadənin bizi ayrılan vəsait mənimsənilir ifadəsinin ən azı həqiqətə uyğun olmadığı, daha sərt desək, böhtan olduğu görünür. Daha bir nəticəm. Maliyyə Nazirliyinin məmurları
kompensasiyanın ödənilməsi prosesində ümumiyyətlə iştirak eləmirlər. Hesablanmış kompensasiya məbləğini hökumət Yasamal rayon icra hökumətinin müvafiq xəzinə hesabına köçürür. Yəni iş elə qurulub ki, Maliyyə Nazirliyinin məmurları istəsələr də həmin vəsaitə müdaxilə edə bilməzlər. Dövlətdən isə sakinlərə hesablanmış kompensasiya məbləğində vəsait ayrılır. Yəni bunun artıq vəsait verilmir və verilə də bilməz. Çünki hər bir vəsaitin arxasında alqı-satqı müqaviləsi, ailənin siyahısı və Yasamal rayon icra hökumətinin sifarişi olmalıdır. Həmin vəsait isə sakinlərin özləri tərəfindən müvafiq bankdan nağd qaydada götürülür. Səbinə Nadirzadənin məhkəmə çəkişməsi ilə əlaqədar dediklərini də araşdırdım. Yasamal rayon icra hökumətinin aldığı məlumatdan, habelə müvafiq sənədlərdən də görünür ki, Səbinə Nadirzadə torpaqların dövlət ehtiyacları üçün alınması haqqında qanunun tələblərinə zidd olaraq ona məxsus yaşayış evinin sahəsini ölçərək müəyyən etmək üçün gələn komissiyanı və müstəqil qiymətləndiriciləri uzun müddət evinə buraxmayıb. Buna səbəb kimi, gah deyib ki, həyat yoldaşı evdə deyil, gah deyib ki, özünün vaxtı yoxdur, hə, bir dəfə də deyib ki, komissiya üzvlərinin sayı çox olduğundan onları evə buraxa bilməz. Ümumiyyətlə, öz ittihamlarında torpaqların dövlət ehtiyacları üçün alınması haqqında qanunun adını tez-tez çəkən Səbinə Nadirzadənin nəzərinə çatdırmaq istəyirəm ki, həmin qanun əsasən, yaşayış evinin sahəsini müəyyən etmək məqsədi ilə gələn komissiya üzvlərinin evə buraxılmaması inzibati məsuliyyət yaradır və buna görə komissiya tərəfindən ona qarşı müəyyən məbləğdə cərimə də tətbiq edilə bilərdi. Bax, bu məsələdə məncə komissiyanı hətta tənbih etmək olardı, çünki lazımsız yerdə humanizm göstərib, bu tədbirə əl atmayıb. Çünki məhz buna görə, yəni Səbinə Nadirzadə yaşayış evinin sahəsini ölçməyə imkan vermədiyi üçün komissiya tərəfindən həmin və kompensasiya məbləğini müəyyən etmək mümkün olmamış və bu səbəbdən də Yasamal İcra Hikməti məhkəməyə müraciət edilərkən bu ev üçün ilkin olaraq simbolik bir məbləğ göstərməyə məcbur olmuşdu. Məhkəmənin gedişində Yasamal rayon icra hökumətinin qaldırdığı vəsaitə uyğun olaraq hakimin tələbi ilə Səbinə Nadirzadənin evinin sahəsini müəyyən etmək mümkün olub və rayon icra hökuməti həmin ölçüləri əsasən obyektiv olaraq hesablanmış kompensasiya məbləği barədə məhkəməyə ilkin olaraq təqdim etdiyi iddia ərizəsində dəyişiklik eləyərək bu məbləği 408.900 manata çatdırıb. Onu da deyim ki, Səbinə xanıma məxsus olan yaşayış evinin sənəd üzrə sahəsinin 126.1 kvadrat metr olmasına baxmayaraq ona təklif edilən 408.900 manat kompensasiya məbləği evin faktiki sahəsində, yəni sənəddə göstəriləndən xeyli çox sahiyə görə 267.6 kvadrat metr sahiyə görə hesablanıb. Bir faktı da əlavə edeyim. Səbinə Nadirzadə evinin sahəsini yeni tikililər hesabını artırmaq üçün lazımi dövlət orqanlarının icazə almayıb, yəni qanunsuz olaraq öz başına tikililəri inşa eləyib. Buna baxmayaraq, humanist komissiyamız yenə də öz amplasında olub. Yəni, komissiya tərəfindən Səbinə xanıma qanunsuz tikdiyi öz başına tiklilər üçün də kompensasiya hesablanıb. Baxmayaraq ki, qanunvericiliyə əsasən vətəndaşın öz başına tikiliyə görə heç bir vəsait tələb etmək hüququ yoxdur. Lakin, Savetskidən köçürülən sakinlərə bu məhdudiyyətlər tətbiq edilməyib. Yəni, bütün tiklilərə görə kompensasiya ödənilib. Hə, bir əlavəm də var. Səbinə Nadirzadəyə qeyd etdiyim kompensasiya məbləği ilə bərabər 31.400 manat maddi yardım da ödəniləcəyi bəyan edilib. O ki, qaldı Savetskidən köçürülənlərin güya dözülməz şəraitə yaşamağa məcbur olmasına, gəlin sadəcə Savetsk adlandırılan ərazidən Nərimanov rayonu ərazisində köçürülmüş sakinlərdən birinin qapısını döyək. Heç nə demədən mənzərəni sizə təqdim edirəm. Deməli, təklif elədilər 1500 manatdan. Birinci jəkniçiləri gəldilər. Ən birincisi, dedilər ki, evlər söküləcək. Biz 1500 manat yola düşməyinə görə ev yola düşür bizim evimiz. Hökumət tərəfindən 1500-dən olunacaq. Buna dedilər, getdilər. Mən heç nə demədim. Yəni ki, bu 2 ilin ərzində bu hamısı proses getdi də, o dəqiqə sökmədilər, eləmədilər. Sonra üstündən bir zaman keçdi, hamısı qonşuların ki, kvadratı böyük idi. Onlar o tez razılaşdılar, çıxdılar, getdilər, pulları yaxşı aldılar onlar. Mən qaldım orada. Onlar sonra gəldi ki, biz bir dənə də şey var ki, ev də verəcəklər. Ya pul, ya ev. Mənə 1500-dən orada deməli düşdü 27.000 pul. Mənə az düşürdü. Deməli 24.000, onlar 3.000 də əlaqə elədilər ki, sizə gəlin 27.000 verək, irazısızsa. Gedin özünüzə ev alın. O vaxtda ki, devalvasiya deyən bir şey düşdü də, dollar artdı, nə oldu, nə olmadı. Mən razılaşmadım. Dedilər ki, ev olacaq. Gözlədim.
o ne karar verdi prezident sonra. Ondan sonra ola ki, yaxınlaşdılar ki, indi nəyə razısan, ya evə, ya pula, dedim, mütləq evə. Demək olar, mən podvalda yaşayırdım. Heç kvadrat metrə də demək olmaz ona. Patsovna minşeyin edirlər ona. Yəni ki, podval o vaxt orada eviyyət heytiyyəsi, balon, nə bilim, nə saxlayıb da kladovka kimi. Pəncərəsiz, torpağın üstündə, qaranlıq, 12 kvadrat evdə. 3 nəfər adamıydıq, mən 2 evladım. Hətta mənim uşağım orada astmatik oldu. Yəni ki, hava yox idi, heç bir şey yox idi. Obşi kanalizasiya mənim qapımın ağzımda tutulmuşdu, hamısı evimə axırdı. İnanırsınız nə, mundarçılıq gedirdi. Mən uşaqları hətta stolun üstündə otuzdururdum. Hamam həyətdə idi. Biz hər zaman, məsəl üçün, əl yumaqda nə də çıxırdıq, qapını bağlayırdıq, gedirdik hamama. Orada qorxa-qorxa ki, həyətdə də kimsə girə bilər. Yəni ki, axşam qapını bağlayır. Hətta elə olmuşdu ki, mən işdə olanda hamamı açıb nəsə aparmışdılar. Sonra həyətə girirdilər. Yəni ki, Sovetskinin uşaqları, cavan üzviz bilirsiniz də, qaçırdılar, girirdilər, gizlənirdilər, hər nəyəcə. Biraz orada narahatçılıq var idi. İcra hakimiyyəti gəldi, ev sökən zamanları o vaxtı. Saat axşam radələrində icra hakimiyyətinin başçısı, bir neçə nümayəndələr gəldilər, baxdılar evə, elə girən kimi qapıdan görülən vəziyyətdədir. Dedilər ki, sizə ev düşür. Hətta mənim evimin kvadratını da özləri artırdılar. Yəni ki, mənim hamamım həyətdə idi. Bunlar hamamı da evin içinə saldılar ki, biz sizə mütləq biz ev verəcəyik. Gözlədim, gəldilər, sonra soruşdadılar ki, gəlin rayis balkoma, icra hakimiyyətinə. Bizə indiyəcən yadımda hər ay 200 manat pul verirlər. O 6 il bundan qabaq 200 manat qalmaq olurdu. 200 manat pul verirlər bizə. Yul ayında, mən oktyabrda köçdüm bura. Yul ayında ki, açarlar verildi, ondan sonra mıca kəsildi. Deməli, yanvar, fevral, mart, yanvar deməli, fevral, mart, aprel, may, iyun. Ayında 5 aya, necə dedilər ki, 4 aya hazır olacaq, elə də oldu. İndi həmin evdəsiz. Bəli. Neçə kvadrat metrdir bura? Ümumiyyətlə, necə bir evdir bura? Çox gözəl. Sizə hansı formada verildi? Gözəl formada. 34 kvadrat obşi ümumi evdir. Balkonu, kuknası, santexnikası, sanuzeli. Hər bir şəraiti var. Kombisi, istiliyi. Hər bir şey, mən çox razıyam. Hətta heç uqlavoy olmağa baxmayaraq, heç nəmişlik yoxdur bu evdə. Hasan xidmət elə bizim küçə ilə düz yuxarıdadır. Keçmiş inqilab küçəsində heç bizə heç transport da lazım olmur. Biz elə ayaqla gedirik. Məsələn, qızıma işə girəndə araç lazım idi. Oğlum institutda, əskərlikdə, o diplomunu alma. Hər bir şey biz Hasanlıqla. Yəni ki, belə bir çətinlik yox idi. Məktəb də burada yaxındır. Mənim uşaqlarım düzdür, böyükdür. Bütün institutlar yaxındır. Dillər institutudur. Pedagoji institutudur, oldar yurdudur, balnica yaxındır, burada uşaq balnicası var, sonra hospital yaxında var, metro hər iki arasındayıq, gəncliyi ilə Narimanovun arasındayıq, böyük marketlardır. Hafta vaxtlarınızı necə keçirirsiniz? Burada Heydər Əliyev mərkəzinin qabağında parkda dincəlmirik, biz necə deyiz, həzz alırıq. O gözəl birincisi şəraitinə görə. Xaricilər gəlir, keçir, görürük, hansı ölkədən gəlirlər, muzeyə gələn kim, ekskursiyaya gələn kim, baxırıq. Sonra özümüzə dost tanış orada tapırıq, yəni ki, burada yaxında olanlarla otururuq, onlarla ünsiyyətdə oluruq. Çox gözəl. İndiki zamanədə bizim baxdığımızda bura bahalı yer sayılır. Yəni ki, mərkəz. Çox bəyəz. Sudur, pastayanlı, işıq. Burada elə bir şey yoxdur ki, bir problem yaransın ki, su yoxdur, qaz yoxdur, işıq yoxdur. Yox, yox, yox. Mən inadım, mən indiyə kimi deyirəm ki, gəlib kim sizə desə ki, hökumət tərəfindən evi, siz inanın. Onun üçün ki, hökumətlə yalnız iş görmək, deyirəm də, hər şey qanuni. Yəni, verdim, getdim, aldım, qol çəkdim, notariusdur, obrusu da hamısını problemsiz. Bir problem də yaşanmadı. Hökumət qapıza gəlibsə, hicra hakimiyyətidir, qanuni, zakonlu gəlibsə, siz bununla iş görün. Mən hər bir şey ancaq hökumətin əliyinə. Yəni ki, ay, məsəl üçün, başqa bir adam gəldi, təklif elədi. Düzdür, şirkətlər də var. Mən deyə bilmərəm, mən şirkəti görməmişəm, bizə şirkətlər gəlməyib. Amma ki, hökumətlə iş görmək böyük bir, necə deyim sizə, çox yaxşı şeydir. Onun çünki hökumət alladmır. Hökumət qanunu nə var, onu verdi. Vallax, billax, mən bir qəpi oyan-buyan eləməmişəm. İnanırsınız Allah haqqı. Hər bir şey qanuni. İndi isə başqa bir sakin. Hörmətli Samir Elman oğlu Babayev barədə. İndi deyəcəklərimi əslində gələn görüşümüzün anonsu da hesab edə bilərsiniz. Sadəcə onu deyim ki,
Köçürülmüş vətəndaşa münasibət bu xanım bacımızın evində olduğu kimidir. Samirin iddia etdiyi tək deyil. Samir Babayevin nə üçün dövlətin Bakılara qiymət verməməsi, onları məcburi köçkünlərdən də aşağı tutması barədə iddialarına gələn görüşdə toxunacağam və gizlətmirəm. Hörmətli Samir qardaşımızın məncə çox təhlükəli, şəhərli, rayonlu düşüncələri ilə niyə hüquq mühafizə orqanlarının xüsusi məşğul olmasına ehtiyac duyduğum da onda izah edəcəm. Dəmir yumruq nəticəsində düşmən üzərində qələbə çaldığımızdan heç 6 ay keçməyib. Bu nə düşüncədir belə? Nəsə, gələn həftənin mövzusuna girməyik. Sovetski mövzusunun sosial şəbəkələrdə zərərli şəkildə inkişaf etdirilməsi isə bir daha bu platformanın fəsadlarını gündəliyə gətirir. Şəhid Hudayarın lağa qoyulması, onu edənlərin elə bu şəbəkələrin qaydalarına uyğun olaraq linç edilərək döyülməsi, prosesin telefona çəkilərək bu platformada da yayılması, bunu edənlərin özünü haqq qazandırması ondan xəbər verir ki, media haqqında qanunun qəbul edilməsini mümkün qədər sürətləndirmək lazımdır. Lazımdır ki, ardınca sosial medianın da fəaliyyətinin tənzimlənmə mexanizmini tapaq. Məsələn, bu həftə İdman və Gənclər Naziri Azad Rəhimov vəfat elədi.